Zirvə toplantısında çıxış edən İlham Əliyev bildirib ki, Amerika prezidentinin beynəlxalq hüquqa və BMT Əmniyyət Şurasının qətnaməsinə zidd olan Qüds şəhərinin İsrailin paytaxtı kimi tanınması və səfirliyin bu şəhərə köçürülməsi ilə bağlı qərarı böyük narahatlıq yaradır. Bu qərar Fələstin-İsrail münaqişəsinin ədalətli və hərtərəfli nizama salınması işinə mənfi təsir edə, yaxın şərqdə təhlükəli fəsadlara gətirib çıxara bilər. Amerika bu qərara yenidən baxmalıdır. O qeyd edib ki, Azərbaycan ardıcıl olaraq Fələstin-İsrail münaqişəsinin sülh yolu ilə Şərqi Qüdsün Fələstin dövlətinin paytaxtı olmaqla iki dövlət prinsipi əsasında həllini dəstəkləyir və Fələstin xalqının yanındadır. İran prezidenti Həsən Ruhani isə hər cür mümkün vasitələrlə Amerikanın bu hərəkətinin qarşısını almaq üçün birləşməyi təklif edib. Onun sözlərinə görə bəzi ölkələrin siyonist rejimlə əlaqələr qurması, hətta məsləhətləşmə və əlaqələndirmə səyləri belə bir qərara səbəb olub. Fələstin probleminin həllində Vaşinqtonun müsbət rol oynayacağını ümid edən insanlara bir daha aydın olub ki, Amerika siyonist rejiminin maraqlarını maksimum təmin etməyə çalışır və fələstinlilərin hüquqi tələblərinə hörmət etmir. Biz müsəlmanlar, xristiyanlar və yəhudilər bu regionun tarixi sahibləriyik. Siyonistlər isə burada yaddılar və özlərini bu bölgədə qəbul etdiriblər. Amerika hökuməti bilməlidir ki, müsəlman dünyası Fələstin və Qüdsün taleyinə biganə deyil. Fələstin lideri Mahmud Abbas bildirib ki, Böyük Britaniya özünün olmayan Fələstin torpaqlarını siyonist rejimə hədiyə edib, bu məsələdə ən böyük dəstəkçi Amerika idi. Mahmud Abbas həmçinin münaqişənin iki dövlətli həll variantına üstünlük verdiklərini bildirib. Bundan sonra gələcəkdə də Amerika bu məsələdə vasitəçi kimi çıxış edə bilməyəcək. Bu barədə qərar qəbul etmişik. Dünyada Fələstini tanıyan dövlətlərin sayısı İsraili tanıyan dövlətlərin sayısından çoxdur. İsrailin sərhədləri yoxdur. İndi siz deyin, sərhədləri olmayanı dövlət kimi tanımaq olarmı? Biz münaqişənin yalnız iki dövlətli həll variantına üstünlük verir, deyə Abbas vurğulayıb. Və geliyoruz şu andakı son duruma. Recep Tayyip Erdoğan isə bildirib ki, dünya sadəcə Amerikadan ibarət deyil, BMT-nin 196 üzvü var. Mən 196 ölkənin buna reaksiyon verəcəyinə inanıram. Paytaxtı Qüds olan müstəqil Fələstin tələbimizdən əl çəkməyəcəyi, deyə Erdoğan vurğulayıb. Dəyərli gənclər, dəyərli qardaşlarım, İsrail bir işğal dövlətidir. Ve şu anda polisiyle bütün oradaki gençleri, çocukları adeta terör estirerek vuruyorlar. F-16'larıyla Gazze'ye saldırıyorlar. Bir taraftan Filistin'e saldırıyorlar. Niye? Ben güçlüyüm. Şunu açık ve net söylüyorum. Güçlü olmak haklı olmak anlamına gelmez. Haklı olan güçlüdür, bunu böyle bilelim. İslam Əməkdaşlıq Təşkilatının Qüds məsələsi ilə bağlı İstanbulda keçirilən fövqəladə toplantısının sonunda yekun bəyannamə qəbul edilib. Toplantıda iştirak edən ölkələrin imzaladığı bəyannamədə qeyd edilir ki, İslam Əməkdaşlıq Təşkilatı Şərqi Qüdsü Fələstinin paytaxtı elan edir. Dünya ölkələrini işğal altındakı Şərqi Qüdsü Fələstinin paytaxtı kimi tanımağa çağırır. Amerika qanunsuz qərarından geri çəkilməzsə, yaşananlara görə məsuliyyət daşıyacaq. Amerikanın qərarı Fələstin xalqının hüquqlarının tapdalanmasıdır. Bu ölkə İsrail-Fələstin münaqişəsində vasitəçi rolundan çəkilməlidir. Sənəddə vurğulanır ki, BMT Əmniyyət Şurası Qüdsün statusunu müəyyənləşdirən qərar üzərində işləməlidir. İsrailin baş naziri Benyamin Netanyahu isə bəyannamənin İsrail üçün əhəmiyyət kəsb etmədiyini deyib. Nəticədə doğru olan qazanacaq. Bir çox ölkə Qüdsü İsrailin paytaxtı olaraq tanıyıb və səfirliklərdə bu şəhərə köçürəcək. Fələstinlilər radikallıq etməkdənsə, bu reallığı qəbul edərək sülh yolunda fəaliyyət göstərsələr, daha yaxşı iş görmüş olarlar, deyə nazir vurğulayıb. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov isə bildirib ki, Türkiyə prezidenti Erdoğanın Qüdslə bağlı mövqeyi Rusiyanın mövqeyi ilə üst-üstə düşmür. Biz Türkiyənin mövqeyi ilə tanışıq. Rusiyanın Qüds və yaxın şərqdəki vəziyyətlə bağlı mövqeyi məlumdur, deyə o vurğulayıb.